Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyəni fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Dünən axşam paytaxtın Nərimanov rayonunda baş vermiş güllələnmə hadisəsinin bəzi detalları məlum olub. Milli Azoxu 24.com-a istinadən xəbər verir ki, qətlə yetirilən 24 yaşlı Tural Kasayev istədiyi qızdan bir müddət əvvəl ayrılıbmış. Ayrılığa səbəb isə qızın bir müddət əvvəl sosial layihə məqsədi ilə çəkilmiş videosunun sosial şəbəkələrdə yayılması olub. Bu ayrılıqdan sonra qətlə yetirilən Tural Kasayev hər yerdə qızın haqqında xoşagəlməz ifadələr işlədirmiş. O, ətrafında olanlara ayrılsam da, qızın başqası ilə sevgili olmasına imkan verməyəcəyəm, deyirmiş. Məlumata görə qətlə yetirilən Tural Kasayev işsiz olub. Qeyd edək ki, hadisəni törətməkdə şübhəli bilinən 21 yaşlı Allahverdiyev saxlanılıb. Onun hərbçi olduğu deyilir.